Xaçmazın Qusarçay İnzibati Ərazi Dairəsinə daxil olan 4 kənddə ilin sonuna dək 70 hektar fındıq bağının salınması planlaşdırılır. Artıq 6 hektar sahədə işlər yekunlaşıb. Sahələrə məhsuldarlığı yüksək olan yerli sortlar əkilir. Qusarçay nümayəndəliyini, yəni 4 kənddə əhatə edir. Qusarçay, Həsənqala, Ağverdiyev və Balaqsar kəndlərini. Yəni bunlar üçün ümumilikdə 70 hektar nəzərdə tutulmuşdur. Ayrı-ayrılıqda götürsək 4 hektar Qusarçaya nəzərdə tutulub, 35 hektar Həsənqalaya və Ağverdiyev və Balaqsar kəndlərinə ayrı-ayrılıqda nəzərdə tutulmuşdur. Şum işləri tam hazırdır. O ərazidə quyuların qazılması məsələsi başlanılıb artıq. Demək olar ki, tam hazırdır belə əkin üçün. 2016-cı ildən etibarən ölkənin 12 rayonunda 40 min hektar ərazidə fındıq bağlarının salınması nəzərdə tutulub. Yeni salınacaq bağlardan 5 min hektardan çoxu Xaçmazın payına düşür. Son 2 il ərzində rayonda 3649 hektar fındıq bağı salınıb. İlin sonuna dək bu rəqəmin 5 min hektara çatdırılması planlaşdırılır. İlahə Məmmədova, Məhərrəm Bağırov, Xaçmaz.